Salam qardaşım. Sual verirsən ki, toyuqlar yumurtalarını yeyirlər. Dimdikləri ilə vurub sındırıb yeyirlər. Soruşursan, aclıqda nədirlər, nəyə görə belə edirlər? Yox, o ac deyil. Sən gündə 3 dəfə normal yeməklərini verirsən, dənlərini, sonra ot sahəsində otladırsan, onlar ac olmurlar. Onların xasiyyətidir dimdikləri ilə hər şeyi yoxlamaq ki, yiyilə bilər, yiyilə bilməz, dadlıdır, dadlı deyil. O onların xasiyyətidir. Bir dənə köhnə üsul var, onu mən sənə deyəcəyəm, onu elə. Toyuqları, yox, niyə satmaq da lazım deyil, kəsmək də lazım deyil. O, asan bir yol var. Dədə-baba vaxtı, üsuludur. Mən 80-ci illərin əvvəllərində bir yaxın qohum var, videoya baxsa, özü də biləcək söhbət kimdən gedir. Onda da bazardan toyuqlar almışdı, öz yumurtalarını sındırıb, içirdilər, yeyirdilər. O, nə qarmışdı, nə etmişdi, nə eləmişdi. Cipsdən yalançı yumurtalar hazırlamışdı və yerləşdirmişdi o toyuqlar yumurtlayan yerə. Toyuqlar da elə bilə onun gecə yerləşdirir də, toyuqlar görməyəndə, anlamayanda. Səhər durub görmüşlər, yumurta var, adətləri üzrə başlamışlar dimdikləri ilə vurmağa. Bir dəfə vurdular, 10 dəfə, 15 dəfə, ondan sonra gördülər ki, yox, özlərinə ziyandı, ağrı verir də, vururlar, görürlər, möhkəmdir, sındıranmıdır. Ondan sonra onlar tərcih etdilər o yumurtanı vurub sındırmağı. Sən də cipsdən mümkünsə, cips yoxdursa sementdən hazırla yalançı yumurtalar, 3 dənə, 4 dənə o yumurtladıqları yerə yerləşdir. Həmişə də yoxla hini, özləri təzə yumurta yumurtlayan kimi onu götür oradan. Onlar həmişə dimdikləri ilə vurub yoxlayanda o yalançı yumurtalara vursunlar. 5 günə, 3 günə, 1 həftəyə o tərcih edəsdirlər. Bir də bu səbəbdən dolayı götürüb toyuqları kəsməyə ya satmağa ehtiyac yoxdur. Sağ ol, var ol. Video ona görə hazırlayıram ki, bəlkə sənin kimi digər insanlara da bu faydası oldu bu məsləhətin.